Naxçıvan işğal olunmuş kəndi Azərbaycana qaytarılacaq. Ermənistanlı politolog Qrant Məlik Şahnazaryan yenə açıqlama ilə çıxış edib. O Zəngəzurda gedən delimitasiya və demarkasiya prosesi fonunda Naxçıvan işğal olunmuş Kərki kəndinin də Azərbaycana qaytarılacağını söyləyib. Onun fikrincə, Paşinyan hökuməti planlı şəkildə həmin əraziləri hissə-hissə qaytarır. Zəngəzurun Şurnu kəndindən sonra Ararat vilayətinin Tiqranaşen kəndi də Azərbaycana qaytarılacaq deyə Məlik Şahnazaryan açıqlama verir. Hatırladırıq ki, Sədərək rayonunun inzibati tərkibinə daxil olan Kərki kəndi 1990-cı illərin əvvəllərində Ermənistan tərəfindən işğal olunub. Kəndin adı Tiqranaşenə dəyişdirilərək Ararat vilayətinin tərkibinə daxil edilib.